Salamlar dostlar, kanalıma xoş gəlmisiniz. Mən Əfsanə. Əgər kanalıma ilk dəfə gəlirsinizsə, kanalımda daha çox səyahət, Balidə yaşam və Asiya ölkələrini tək səyahət etdiyim zaman yaşadığım təcrübələri bölüşürəm. Mən artıq 3 ildən çoxdur ki, yollardayam, səyahət edirəm, tək səyahət edirəm və tək səyahət zamanı qarşılaşdığım real həyat təcrübələrini, faydalı məsləhətləri də kanalda sizlərlə paylaşıram. Kanalıma abunə olmağınızı, bəyənməyinizi, sizdən dəstəklərinizi gözləyirəm. Çünki bu mənim motivasiyamdır ki, daha çox videolar çəkim və təcrübələrimi sizlərlə paylaşım. Təşəkkürlər. Bugünkü videomuzun mövzusu Baliyə getmədən öncə bilməli olduğunuz faydalı məlumatlardır. Mənə çoxlu sayda suallar gəlir və qərara gəldim ki, o sualların hamısını ümumiləşdirib belə bir video çəkim ki, siz də əgər Baliyə getmək istəyirsinizsə, həm səyahət üçün və yaxud da ki, mənim kimi Baliyə köçmək istəyirsinizsə, bu məlumatlar sizin köməyinizə çatsın. Mən Baliyə 3 il əvvəl köçmüşdüm və o zamanlar həqiqətən də özüm də YouTube'da məlumatlar axtaran zaman və yaxud da bloqlar oxuyan zaman Azərbaycan dilində resurslara rast gəlmirdim və mənim üçün məlumatlar tapmaq çox çətin olurdu. Biraz oradan, biraz buradan və konsultasiyalar alırdım. Bugün isə mən bu məlumatları sizinlə burada bölüşmək qərarına gəldim. Təbii ki, hamısı mənim öz təcrübələrimin əsasındadır. Öz yaşadığım hadisələr əsasında çəkirəm bu videoları. Bugünkü videomuzda mən danışacağım ki, Baliyə biletləri necə ala bilərsiniz, hansı hava yollarının ilə uçuş daha rahatdır, hardan baxa bilərsiniz biletlərə. İkincisi, otellər, qonaqlamalar haqqında danışacağım ki, onlara hardan baxa bilərsiniz, hardan rezerv edə bilərsiniz. Üçüncüsü, sim kartlar və oradakı Azərbaycan kartları necə işləyir, hardan pul çəkə bilərsiniz, ümumiyyətlə kartlar keçərlidirmi, sizinlə bölüşəcəm. Balidə shopping, online sifarişlər, hansı əpləri bilməlisiniz, getmədən öncə hansı applicationları yükləməlisiniz və bonus olaraqdan da bir neçə sizin köməyinizə çatan məlumatlar bölüşəcəm Bali haqqında. Və son olaraq da sizinlə bölüşəcəm Balidə nəqliyyat, hansı nəqliyyat növləri var və siz bunlara necə istifadə edə bilərsiniz. Belə, gəlin başlayaq. Dostlar, ilk öncə Baliyə getmək üçün sizə lazımdır ki, sizin vizanız olsun, uçuş biletləriniz olsun, qalmaq üçün yeriniz olsun. Bunlar haqqında çox geniş danışmışam. Viza necə almaq olar, biletlər necə almaq olar. Mən Baliyə necə köçmək qərarı verdim. Onun haqqında bundan əvvəlki videoda geniş danışmışam. Əgər sizə maraqlıdırsa, o videoya keçib izləyə bilərsiniz. Bu videoda isə siz Baliyə getdikdən sonra sizin köməyinizə çatacaq bilgilər var. Ancaq viza və digər məlumatları öncəki videodan izləyə bilərsiniz. İlk öncə gəlin başlayaq. Bunu əvvəlki videoda danışmışam. Burada yenə təkrarən biletləri necə almaq olar. Mən biletləri Skyscanner və Aviasales saytlarından araşdırıram, oradan baxıram və tarixləri seçirəm. Hansı tarixlərdə getmək istəyirəmsə, ona uyğun listlər çıxır və uyğun qiymətli günləri seçib baxa bilirəm. Və adətən Balidə getmək üçün Azərbaycandan 1 tranzit, 2 tranzit, 3 tranzitlə getmək olur. Təbii ki, qiymətlər buna görə dəyişir. 1 tranzitlə getmək daha baha, 3 tranzitlə getmək isə daha ucuz başa gəlir. Amma siz belə çətin yollarda qalmaq istəmirsinizsə, 1 tranzit məsləhət görərəm. Doha, İstanbul, Dubai üzərindən uçuşlar mövcud olur adətən və Qatar Airways-lə və yaxud da Emirates-lə uçsaz çox rahatlıqla gedə bilərsiniz. Mən uçuşlarımın bəzilərini elə etmişəm və çox rahat getmişdim. Baxmayaraq ki, yol çox uzundur, amma ki, çox rahat şəkildə gedirsiniz, heç hiss eləmirsiniz. İkinci, ən önəmlisi, otelləri, qonaqlamaları hardan tapaq? Dostlar, əgər siz tətilə gedirsinizsə, qısa müddətli gedirsinizsə, sizə tövsiyə edirəm ki, Booking və Airbnb-dən baxasınız. Bookingdə daha çox siz otellərə, otel tipli yerlərə, qonaqlamalara baxa bilərsiniz. Airbnb-də isə daha çox ev hissi verən qonaqlamalara baxa bilərsiniz. Booking.com-da girib istədiyiniz qiymət gün aralığında siz qonaqlamalara baxa bilərsiniz. Balidə əgər yerli mədəniyyəti hiss eləmək istəyirsinizsə, yedi adətənləri, həqiqətən bir Baliniz ailəsi necə yerlərdə yaşayır, necə evlərdə yaşayır, bunları hiss eləmək istəyirsinizsə, sizə tövsiyə edirəm ki, daha çox guest house-lar və qonaqlama evlərində qalasınız. Həm qiymətləri çox uyğundur və həqiqətən Baliniz ailələri ilə ortaq bölüşdüyünüz ərazilərdə siz
Bali mədəniyyətini hiss edə bilərsiniz. Çox fərqlidir və çox maraqlıdır. Amma onu da qeyd edeyim ki, bu cür qonaqlamaların şəraitləri o qədər də lüks və komfortlu deyil, amma adət-ənənələri hiss etmək üçün idealdır. Və bununla yanaşı Balidə müasir modern tipli evlər də var, hətta villalar da var. Qısa müddətli gedirsinizsə, villalar kirayə edə bilərsiniz və bütün ərazi sizin olur. Burada bir neçə otaq olur, mətbəx olur, hamam, tualet və s. hovuzlar olur, həyət olur. Siz ailənizlə rahatlıqla və yaxud da fərdi gedirsinizsə, çox yaxşı vaxt keçirə bilərsiniz. İkinci, Airbnb-də Airbnb-ni daha çox uzun müddətli, 1 ay, 2 ay və daha çox qalırsınızsa, Airbnb sizin köməyinizə çatacaq. Çünki Airbnb bir ev hissi verir. Burada sizin özəl alanınız olur, mətbəxiniz olur. Yəni evdə ola biləcək hər şəraiti siz Airbnb evlərində tapa bilərsiniz. Amma Bookingdə daha çox otel, sadəcə ora yatmağa, dincəlməyə gedirsiniz və otelin şəraitlərindən istifadə edirsiniz. Amma Airbnb-də düşünün ki, siz evdə necə vaxt keçirirsinizsə, o hissi yaratmağa çalışırlar. Üçüncüsü isə, əgər siz uzun müddətli qalmaq istəyirsinizsə, Baliyə köçüb orada aylarla, illərlə yaşamaq istəyirsinizsə, sizə tövsiyə edirəm ki, Facebook'un marketplace-nə baxasınız və yaxud da ki, Facebook'da olan qruplara baxasınız, Balidəki evləri oradan kirayə götürə bilirsiniz. Bu 1 illik, 1 aylıq, bir neçə aylıq ola bilər. Təbii ki, marketplace-də və Facebook qruplarında qiymətlər çox uyğundur. Əgər siz uzun müddətli kirayə edəcəksinizsə, qiymətlər lap uyğuna başa gəlir. Amma sizə bir dost məsləhəti çox tövsiyə edirəm ki, ilk öncə qısa müddətli gedin, yaşayın, baxın o evə. Çünki Balidəki evlərin şəraiti bizim öyrəşdiyimiz şəhər evlərinin şəraitinə bənzəmir. Ona görə də ürəyinizcə ev tapmaq bir qədər vaxt alacaq. Bəzən bir neçə ev dəyişirik. Hətta mən özümdə bir neçə ev dəyişmirdim ki, ürəyimcə ev tapa bilim. Bunun haqqında da əvvəlki videolarda mən danışmışam. Hətta birini bura yerləşdirəcəm ki, nə kimi problemlərlə qarşılaşa bilərsiniz Baliniz evlərində. Ona görə də sizə məsləhət görərəm ki, gedin yerindəcə baxın, görün sizə uyğundur, uyğunsa uzun müddətli kirayə edin. Üçüncü məsələ, Baliyə çatdım, hava limanına çatdım. Mən otelimə indi necə gedə bilərəm, nəqliyyatı necə həll edə bilərəm, nömrəm orada işləyirmi? Gəlin də bu məsələlərə baxaq. Dostlar, əgər siz roaminginizi aktivləşdirmişsinizsə, Azərbaycan nömrəsini rahatlıqla Balidə istifadə edə bilərsiniz. Yəni ki, İndoneziya roaminginə qoşularaqdan rahatlıqla orada internet istifadə edə bilərsiniz. Amma sizə mən məsləhət görərəm ki, elə hava limanından çıxan kimi orada İndoneziyanın nömrəsini alın, sim kartını alın, telefonunuza taxın və rahatlıqla limitsiz, demək olar ki, limitsiz internet istifadə edə bilərsiniz. Elə hava limanından çıxandan sonra görəcəksiniz ki, orada bir neçə sim kart şirkətləri var. Mən sizə məsləhət görürəm Telkomseli. Çünki Telkomselin həm internet paketləri yaxşıdır. Demək olar ki, Balinin hər istiqamətində internet çox yaxşı işləyir və çox güvənilirdir, qiyməti də münasibdir. Hardasa səhv eləmirəmsə 20-30 manat aralığında olur. Əgər hava limanından alırsınızsa, şəhərin mərkəzindən alırsınızsa, daha uyğun qiymətdə gəlir 10 neçə manat civarında. Amma məsləhət görürəm ki, elə hava limanından alın ki, rahatlıqla da orada nəqliyyat işlərinizi və danışıq işlərinizi rahat həll edə biləsiniz. Bundan sonra əgər sim kart aldınızsa, orada internet də daxil olur. Günlük olur, həftəlik olur və yaxud da limitsiz internet paketləri olur. Və interneti aktivləşdirdikdən sonra siz orada zaten kömək edəcəklər hamısını. Siz rahatlıqla telefonu orada, nömrəni orada istifadə edə bilirsiniz. Demək olar ki, Balidə əgər otelinizlə danışmaq istəyirsinizsə, əlaqə saxlamaq istəyirsinizsə, bütün danışıqlar WhatsApp üzərindən rahatlıqla aparılır. Heç siz yazmasanız da onlar sizləri özləri sizinlə əlaqə saxlayacaqlar və sizin nə vaxt gəldiyinizi, nə vaxt çatacağınızı, köməyə ehtiyac olub-olmadığını sizdən soruşurlar çox zaman. İndi sim kartımızı həll elədik və nəqliyyat necə, mən necə otelimə gedim? Onun da bir neçə növləri var dostlar. Əgər siz oteli bron eləmişsinizsə, rezerv eləmişsinizsə əvvəlcədən, oradan soruşa bilərsiniz ki, onların transfer xidməti varmı? Yəni əlavə ödənişli də ola bilər. Bəzən isə onların servislərinə daxil olur ki, sizi oteldə qarşılayırlar. Elə siz hava limanından çıxandan sonra görəcəksiniz, orada çoxlu dayanıblar. Bir kağız lövhənin üzərində sizin adınız yazılır və sizi orada gözləyirlər, qarşılayırlar. Rahat, komfortlu maşında sizi otelinizə kimi aparırlar. Əgər bu cür xidmətdən istifadə etmək istəmirsinizsə, Bookingin özündə də siz taksi xidmətlərindən istifadə edə bilərsiniz. Əgər sizin orada indirim kuponlarınız varsa, lap uyğun qiymətə gəlir. Amma mənim özümün ən çox istifadə etdiyim applərdir. Orada taksi applicationlarıdır.
Balidə hər yerində istifadə edə biləcəyiniz, demək olar ki, hər yerində istifadə edə biləcəyiniz 2 dənə köməyinizə çatacaq taksi application var. Birincisi Grab'dir, ikincisi Gojek'dir. Grab və Gojek'i siz yükləyərəkdən sim kartınızı aldınız, internetiniz artıq var. Oradan rahatlıqla taksilər sifariş edə bilərsiniz. Grab həm international, yəni ki, başqa ölkələrin kartlarını qəbul edir, yəni kartla ödəniş edə bilərsiniz, həm nəqd ödəniş edə bilərsiniz. Amma Gojek yalnız İndoneziya kartlarını qəbul edir və təbii ki, orada da nağd ödəmək mümkündür. Amma bunları da etmək istəmirsinizsə, ən rahat üsulu gedirsiniz hava limanından çıxandan sonra bir 2-3 dəqiqə yeriyirsiniz. Hava limanı tərk edildikdən sonra orada soruşsa sizə də təbii ki, kömək edəcəklər. Grab ilə Gojek'in ofisi var. Gedirsiniz orada əməkdaşlardan kömək istəyirsiniz ki, mən bu otelə getmək istəyirəm. Onlar sizin üçün sifariş verirlər öz telefonlarından və applicationdan eyni qiymətə və ödəniş edirsiniz, rahatlıqla gedirsiniz. Və bunu da istəmirsinizsə, özünüz dediyim kimi webdən sifariş edə bilərsiniz. Balidə 2 cür taksi xidməti var. Birinci motorbayklar, yəni motosikletlərdir. İkincisi isə maşınlardır. Əgər sizin yükləriniz çoxdursa və uzun yol gedəcəksinizsə, məsləhət görərəm ki, maşın taksiləri, amma uyğun qiymətə gəlməyini istəyirsinizsə, motorbaykları, təbii ki, burada da bir çantanız varsa, sizin üçün rahat olacaq, amma çoxlu əşyalarınız varsa, motorbayk məsləhət görmərəm. Və bundan sonra gələk pul məsələsinə. Orada pulumuzu necə dəyişdirək, kartla ödəniş etmək olurmu, Azərbaycan kartları işləyirmi? Bəli dostlar, Balidə turistik nöqtələrdə, restoranlarda, kafelərdə, otellərdə, demək olar ki, çox yerdə siz kartla ödəniş edə bilərsiniz. Azərbaycan Visa, Mastercardları ilə rahatlıqla ödəniş etmək olur. Amma məbədlərə girişdə, yerli kafelərə, yerli restoranlara və yerli mağazalara gedirsinizsə, bazarlara gedirsinizsə, burada nəqd pulunuz olsa yaxşı olar. Çünki burada kart çox zaman keçmir. Amma digər turistik məntəqələrin çox hissəsində rahatlıqla kartınızı istifadə edə bilərsiniz. Əgər kartdan da pul çəkmək istəyirsinizsə, mən burada yerləşdirəcəm siyahılarını, hansı banklar var ki, siz oradan gedib Azərbaycan kartınızla pul çəkə bilərsiniz. Mənim ən çox sevdiyim MyBankdir. Nəyə görə MyBank? Çünki MyBankdən bir dəfəyə 300 manata yaxın pul çıxartmaq olur. Amma digər banklardan 100-150 manata yaxın pul çıxartmaq olur bir dəfəyə. Daha çox çıxartmaq istəyirsinizsə, 150 çıxartdınız, kartı yenidən taxın, yenidən çıxardın və istədiyiniz qədər pul çıxarda bilərsiniz. Amma MyBankdən 300 manat bir dəfəyə çıxartmaq olur. İkinci məsələ isə pulunuzu rahatlıqla orada ofislərdə dəyişdirə bilərsiniz. Dollar aparın yanınızda. Dolları İndoneziya rupisinə çevirə bilərsiniz rahatlıqla. Amma burada sizə bir məlumat verəcəm. Doğrusu, mən bu cür hallar rastlaşmamışam. Çox şükür, mən Balidə hər zaman yaxşı insanlar qarşıma çıxıbdır. Heç bir fırıldaqçılıqla qarşılaşmamışam. Amma bunu da eşitmişəm ki, bəzən Balidə bu cür dolandırıcılıq, yəni fırıldaqçılıq olur. Nədir bu? Siz pulunuzu dəyişən zaman bizim məsələn 10 manat onlar neçəsə milyon eləyir və sizə çoxlu nağd pul verirlər və bu zaman bəzən pulu az verə bilərlər sizə. Çünki miqdarı çox olur. Siz də deyirsiniz ki, bunu sayacağam, amma sayın bir qədər vaxtınız gedəcək, amma ki orada sayın, dəqiqləşdirin, pulunuzu elə götürün. Amma mən məsləhət görürəm ki, daha ofis tipli yerlərə gedin. Orada daha qanuni olur. Sizə vərəq verirlər, orada qiymətlər qeyd olunur və içəridə kamera olur və daha güvənlidir, daha etibarlıdır. Amma onu da deyim ki, balinizlər özləri karmaya inandıqları üçün, sizə zərər vermək istəmədikləri üçün və güvənli insanlar olduğu üçün orada fırıldaqçılıq çox az olur. Amma Baliyə, İndoneziyanın fərqli nöqtələrindən gələn insanlar da var ki, orada yaşayırlar. Ona görə bəzən bu hallarla qarşılaşmaq mümkündür. Amma böyük hallarda başınıza heç bir pis hadisə gəlməyəcək inşallah. Çünki mən orada neçə il yaşadım, amma heç bir mənfi hallara rastlaşmadım. Əksinə, hər zaman gözlədiyimdən də çox yaxşı niyyətli insanlarla qarşılaşdım. Və dostlar, əgər siz adanın fərqli istiqamətlərində qalırsınızsa, dediyim kimi Grab və Gojek rahatlıqla sifariş edə bilərsiniz. Qiymətləri çox uyğundur. 1 dollara, 2 dollara motorbike, motosiklet taksiləri sifariş edə bilərsiniz. Maşınları tövsiyə etmirəm, nəyə görə adanın içərisində? Çünki tıxaclar olur. Əgər maşın sifariş etmisinizsə, nəzərə alın ki, çox uzun müddət tıxaclarda qala biləcəksiniz. Amma motorbikelarda bu cür hadisələr olmur. Amma yenə də nəzərə alın, motorbike'ın da öz riskləri ola bilər.
Amma ki hər zaman helmetinizi, kaskınızı taxmısınızsa güvəndə olacaqsınız. Bununla yanaşı özünüz də orada maşın və yaxud da motosiklet kirayə edə bilərsiniz və sizə saatlıq, günlük, hətta aylıq motosiklet və maşınlar kirayədə verirlər. Mən bunu da çox sevirəm. Öz motosikleti sürürdüm bir müddət. Daha əlverişli olur və istədiyiniz vaxt istədiyiniz yerə gedə bilirsiniz. Çünki Balinin bəzi ucqar nöqtələrində taksilər olmur, yəni əplər olmur. Gərək ki, maşınlar və yaxud da ki, motosiklet kirayə edə biləsiniz. Əgər özünüz də sürmək istəmirsinizsə, sizi sürüb aparacaq sürücülər də olur ki, bu xidmətlər də mövcuddur. Və son olaraq dostlar, əgər orada onlayn sifarişlər etmək istəyirsinizsə, bunun üçün də yemək sifarişləri və yaxud da shopping etmək istəyirsinizsə, ərzaq, yemək sifariş etmək istəyirsinizsə, bunun üçün də yenə Grab və Gojek istifadə edə bilərsiniz. Eyni application'da yüklüyorsunuz. Həm yemək üçün, həm də taksi üçün istifadə edirsiniz. Rahatlıqla istədiyiniz restorandan yeməyinizi sifariş edirsiniz. Hətta mağazadan ərzaqda ehtiyaclarınız varsa onları da sifariş etmək mümkündür. Çox rahatdır, qapınıza kimi çatdırılma edirlər. Bundan başqa Balidə mağazalar, restoranlar da demək olar ki, hər yerdə var. Böyük marketlər, hipermarketlər var ki, istədiyiniz ərzaqları və suları da rahatlıqla oradan tapa bilərsiniz. Bunlardan ən böyüklərindən biri daha çox xarici məhsulların satıldığı Pepito'dur. Demək olar ki, Balinin fərqli nöqtələrində bir çox mağazaları var. Və dostlar, son olaraqdan sizə bir bonus. Balidə bu kimi hallarla mən qarşılaşmamışam, amma qarşılaşan insanlar da var. Ola bilər ki, gedərsiniz orada qəza keçirdərsiniz motorbayqda və yaxud da hansı bir adrenalin aktivitelərində iştirak edərsiniz, qəza keçirdərsiniz. Öncədən sığorta almağınızı çox məsləhət görərəm. Çünki Balidə xəstəxana qiymətləri, tibb qiymətləri çox bahadır və ona görə də sığortanızı alıb getməyi məsləhət görərəm. İkinci bir məqam isə, bu da mənim başıma gəlməyibdi, amma insanlar oradakı yeməklərə, daha çox yerli restoranlardakı olan yeməklərə həssas olurlar və Bali Belly deyə adlı bir orada xəstəlik var ki, orada əgər qarın ağrısından, qızdırmadan əziyyət çəkmək istəmirsinizsə, bunu da nəzərə alın öncədən ki, daha diqqət edəsiniz ki, təmizlik baxımından yaxşı olan restoranlarda yeyib yeməyinizi yeyəsiniz. Amma mənim kimi artıq bədəniniz, immunitetiniz öyrəşibsə, Asiya yeməklərinə harda gəldi yeyə bilirsiniz. Sizə heç bir problem olmayacaq. Mən Asiyanın çox ölkələrində elə yerlərdə yemək yemişəm. Hələ də sağamsa, demək ki, hər kəsin başına gəlmir. Biraz psixoloji faktordur da. Əvvəlcədən özünüzü pozitivə yükləsəniz, sizi oradan ancaq pozitiv hadisələr gözləyir, amma qorxu içində negativlə getsəz, elə bu hadisələrin hamısı da başınıza gəlir. Ona görə də özünüzü pozitivə yükləyin. Belə, çünki səyahət etmək bir növ ölkənin mədəniyyətini, adət-ənənələrini tanımaq deməkdir. Yemək də bu adət-ənənələrin bir parçasıdır. Ona görə mən özüm də çox sevirəm ki, gedim yerli restoranlarda yeyim, onların yeməklərinin dadına baxım. Həm qiymətləri çox uyğundur, həm də çox fərqli dadlara baxa bilərsiniz. Bu arada Balidə yerli restoranları, daha çox yerli yeməklər yemək istəyirsinizsə, Varung yazılan restoranlara gedin. Burada da Varunglarında qiymət baxımından lüks sayılacaq varunglar da var. Daha çox turistlər üçün dizayn olunub. Yenə qiymətləri çox uyğundur. Gedirsiniz, özünüzə bir boşqab düzəldirsiniz. Fərqli yeməkləri bir qabda toplayıb yeyə bilirsiniz. Çox qəşəng olur və çox uyğun qiymətli olur. Və son olaraqdan dostlar, əgər bir ölkəyə gediriksə, hər ölkənin öz adət-ənənəsi var. Baliyə getdikdə görəcəksiniz ki, orada adət-ənənələr çox fərqlidir. Balinizlərin özlərinin xüsusi inancları var, xüsusi adət-ənənələri var və onların çalışaq ki, adət-ənənələrinə hörmət edək. Məbədlərə gedən zaman, şəfalanmaq üçün getdiyiniz tapınaqlara gedən zaman çalışın ki, sarung alasınız oradan. Yəni ki, bədəndən aşağı hissəni bağlayırsınız sarungla və elə içəri girirsiniz. Bunlara hörmət etdiyinizi və həm də oradakı enerjilərə, ümumiyyətlə inanclara hörmət etməyinizi onlar gözləyirlər sizdən. İkincisi isə onlar hər gün ibadət edirlər səhər axşam və ibadətlərindən biri də onlar ofrinqlər. Yollarda görəsiniz ki, hər yerdə onlar yerləşdirirlər. Onları tapdalamamaq, onları əlinizlə dağıtmamaq lazımdır. Onlar gördünüzsə sadəcə baxın və keçin. Bu da onların ən çox hörmətləməli olduğunuz bir adətlərindən biridir. Bundan başqa inanıram ki, siz Baliyə getdikdə çox gözəl təcrübələrlə geri qayıdacaqsınız. Çünki Baliniz insanları həqiqətən dünyada mənim olduğum ölkələr içərisində ən möhtəşəm, gülər üzlü, açıq qəlbli, kömək edən, anlayışlı və səbirli insanlardır və onlar da sizi heç nəyə görə orada qınamayacaqlar, tənqid etməyəcəklər. Amma biz də çalışaq ki, onların adət-ənənələrinə
hörmət edək. Belə dostlar, paylaşacaqlarım bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı olacaq. Baliyə getməzdən öncə otelləri, sim kartları, taksi, nəqliyyat, applicationlar, bütün suallarınıza cavab tapdınız. Əgər sizin üçün faydalı oldusa, bu videoyu bəyənməyi, kanalıma abunə olmağı unutmayaq. Dəstəklərinizi görmək məni çox sevindirir, çox motivasiya edir ki, daha çox videolar çəkim. Bali haqqında daha çox videolar gələcək. Əgər suallarınız da varsa, şərh bölməsində qeyd edin. Növbəti videolarda hamısını cavablandırım. Bu qədər. Sona qədər izlədinizsə təşəkkür edirəm. Gələn vloqlarda, videolarda görüşmək ümidi ilə, kim bilir, bəlkə də elə Balidə görüşdük. Sağ olun.